Bir dəqiqə Nasir bəy sizə bir sual verim mən. Dünənlər söhbət zamanı kimsə dedi ki, orada hansısa kəndi alıbla bizimkilər. Sonra da qaytarıblar ermənilərə. Hansı kənddə söhbət gedir? Bir də yadıma salım o kəndi. Selslan kəndin deyir. Selslanı. Hansı? Selslan. O tərtərdə olan şeydir. Tərtərdə olan kənd. Tərtər yaxınlandı. Allah yaxın kənddir, bəy. O Selslan kəndidir. Və orada uşaqların o hərbçilərin mənə danışdığına görə... Selslan? Hə, hə. Selslan. Selslan. Qırmızı kənddə nəsə belə adlandırılar bu dəyərə o kəndi. Demək, o kəndi alanda, bəy, demək, nə baş verir? Demək, o kəndi həqiqətən də alırlar. Mənə orada olan əskərlərin danışdığına görə, deyir, biz oranı alanda gedəndə hücuma gedən akılı döyüşləndi. İki nəfər riski verdik və oranı aldı. Sonra bizə göstəriş verdilər ki, oranı tərk eləmək lazımdır, artilleriyaya oranı vuracaqdır. Dedik ki, deyir, axı, niyə bizi oradan çıxarırsınız? Artıq almışıq, artilleriyaya qoy qabağı vursun. Bəlkə yox, göstəriş belədir, biz ancaq geri çıxanda 14 nəfər itki verdik, həmin kənddə. Və mənəzə olunmuşdu ki, prezidentə, o kənd alınıb. Sonradan ki, bunlara əmir verib qaytarıblar, qalıb o düşməndə. Sonradan, bax, bunun əsasında da bu da bir şərait yaratdı ki, bu hadisələr baş versin. Deməli, mən məcburam bunu artıq deyəm, bu dəqiqə siz danışanda. Mən bayaq dedim, sağ olsun, o hərbi prokuror da bizim bir yoldaş. Buradan da minnətdarım, təşəkkür edirəm. Sağ olun, çox sağ olun ki, belə bir kişilik dəqiqə görsətdiniz siz. Deməli, indi mənə yazıbdır ki, mən artıq vicdanım yol vermir. Demişdim sizə ki, bir-iki günə verərəm məlumatı. Bunu deyim, xalq bilsin. Deməli, niyə bu Selslan məsələsini sizdən dəqiqləşdirirəm? Bunun yazdığı ilə sizin dediyiniz üstə düşdü. Bu, Selslan yazmışdı bu, amma siz Selslan deyirsiniz, ola bilsin bu... Yox, Selslan deyirəm, mən də Selslan deyirəm. Mən... Hə, onda bu mənə Selslan yazıb, Selslan, belə bir yuyan yazıbdı, Selslan. Amma burada Selslan yazıb dostlar, bu Selslan yazıb mənə bu qardaş. Deməli, əsən vətənlər deyərli dostlar. Mən çox xahiş edirəm, bu məlumatı mən verəcəm efirə, indi nə dərəcədə doğrudur, yalandır bunu ölkə başçısı özü bilər. Xalqımız bu şeylər bilməlidir. Və sizdən çox xahiş edirəm, paylaşın və mənə artırın, qoyun bu məlumatı hamı işsin. Bu, hərbi prokurorluğun adam məhsul işçilərindən biridir. Mənə bu dəqiqə yazdı ki, deməli, o vaxt belə bir hadisə olubdur. Bayaqdan siz danışırsınız, görəm ki, bunun yazdığı ilə sizlərin yazıların dediklərinizdə müəyyən uyğunluqlar var, amma heç kəs hələ də atıb demək istəmir ki, əslində baxsız bu nə baş verir burada və nəyə görə bu qədər böyük bir cinayətə qarşı eləməliyib susur bu günə qədər. Dövlət müdaxil eləmir. Bunun mən səbəbini nesə vaxtı, dünən o siz bu rəqəmi deyəndə 1767 əskər. Mən dərsdə gəldim ki, nəsə yəni bir ordunun 2000-ə qədər əskəri İşkəncəyə məruz qoyulur, təhqir olunur, alçaldırır, zorlanır. Bunlar xədim olunurlar, kilitən sağınırlar, alçaldırırlar. 1767 əskər, əsən vətənlər, 1767 tayfa deməkdir. Bunu nə demək olduğunu bilirsiniz? Hər əsəndə 100 dən kişi olsa, 100 kişi, bu edir 176 min adam. 176 min təyib bu adamla çıxsasa bu Bakı mərkəzində ki, İləməliyev. Cavab ver, onun qaşmağa yolu olmayacaqdır. İşləyirsiniz mənə, ya bu tayfaların kişiliyi yoxdur, ya bu ətkərlərin məxsus olduğu tayfaların qeyrəti yoxdur, ona görə namusluğa həzm edib gizlənirlər, səslərini çıxartmırlar, ya da nəyəsə gözləyirlər, təşkilatlanmaq lazımdır. Ola bilsin ki, bunları başa salan yoxdur. İndi mən deyirəm, qulaq alsın. Mənə görün, nə yazılır, ilə məllim. Bu dəhşətli bir şeydir. Deyir, orada Selslan kəndini, deməli, bizimkilər Əskərlər azad ediblər ermənilərdən, sonra göstəriş gəlib ki, çıxın. Çıxın əmir gələndə, həmin o hərbi hissələrin arasında belə bir şayə başlayıb yayılmağa ki, bu adamı biz istefiyə göndərmədikcə torpaqlarımızı ala bilməyəcəyik. Biz əvvəl
İlham Əliyevi devirməliyik. Ondan sonra torpaqlarımızı ala bilərik. Belə bir cüya bayınmana bunu yazır hərbi prokurorluğun əməkdaşı dostlar. Deyir, bu şayı vaxt yayılır həmin əsgərlərin arasında və bunu da Müdafiə Nazirliyindən ya MT-dən kimsə prezidentə belə çatdırırlar ki, falan hərbi hissədə sizi devirmək üçün planlar iş aparılır. Diqqətə fikir verin ha. İlham bəy, görün nə baş verir? Görün ki, necə şayələr idarə olunur. Şayələrlə 2000 əsgərin evi yıxılır. İlham Əliyevə xəbər veriblər ki, bu Selsuyan kəndindən çıxan o hərbi hissə ki var, ki o hərbi hissələrdə başlayıblar ki, biz yox, əvvəl İlham Əliyevi devirməliyik, ondan sonra torpaqlarımızı ala bilərik. Bunu inandırıblar İlham Əliyevə. İlham Əliyev göstəriş verib ki, onları cəzalandırın. Və məhz İlham Əliyevin şəxsi tapşırığı əsasında güya bundan sonra hərbi prokurorda olan məlumat verədi ha. Bunu mənə deyən adam olduqca möhtəbər şəxsiyyətli bir adamdır. Deyir, ondan sonra artıq Müdafiə Naziri də, hərbi prokurorluq da çox böyük həvəslə bu işlə girişdilər, başladılar sındırmağa. Məqsəd nə idi? Əskərin, zabitin gözünü sındırsınlar ki, sən İlham Əliyevi devirmək ağılına belə keçdiyinə görə sənə belə zorlayarlar. Və zorlanma tapşırığı da hətta burada yazır ki, İlham Əliyevin özü tərəfindən verilən deyə tapşırıqdır ki, onları belə altıtmaq lazımdır ki, bir dəri sınsınlar. Mən şəxsən açıq deyirəm sizə, inanmıram ki, hələ İlham Əliyev ölkənin başçısı deyə gedin Azərbaycan əsgərini zorlayın. Gedin onun xəyasına elektrik verin, onu xədim eləyin. Mən inanmıram, inanmaq istəmirəm. Amma buradan da müraciət edirəm. İlham Əliyevə şəxsən, ölkə başçısıdır, prezidentdir. Mənim ona münasibətimdən, onun mənə münasibətindən, asılı olmayaraq, siyasi şeylərdən asılı olmayaraq, bugün Azərbaycanın prezidenti İlham Əliyevdir. Cənab İlham Əliyev, mən sizdən xahiş edirəm. Bu məsələlərə belə barmaq arası baxmayın. Ortada hallanan sizin adınızdır. Bütün bu cinayətlər sizin adınız da törədilibdir. Mən indi belə başa düşürəm ki, görür kimsə erməni işləyir ağıllı başlı orduda, ya indi hərbi prokurorluqda, ya Müdafiə Nazirliyində, bu Nəzmədin Sadıqovdur mu, onun bacısı oldu, mən deyə bilmərəm. Birinci İlham Əliyevi qızıqlandırırlar ki, bax, filan hərbi hissədə belə bir şayə gəzir ki, biz bu filan kəsi devirməsək, torpaqları azad edə bilməyəcəyik. Niyə biz tutduğumuz kətdən çıxdıq? Bilirsiniz ki, bizim son 28 ildə belə hadisə çox olubdur. Hətta Elçibəyin də vaxtında, ondan əvvəl də Surət Söyrəyin də vaxtında gedib tutublar torpaqları, kətləri azad eləyiblər, göstərir ki, yuxarıdan həmişə Nəzmədin Sadıqovun hamısında iştirakı və barmağı var. Görün, bu dəfə də ermənilərin tapşırığını icra eləyiblər. Fikir verin, əsgərin narazılığını görəndə, mənim hüquşu nəsib versiyam bu, İlham bəy. Əskərin, zabitin narazılığını görəndə ki, bay, bu dəfə artıq, deyəsən, əskərlər tab olmaya bilərlər. Tez prezidentə deyirlər ki, filan hərbi hissədə səni devirmək istəyirlər. O da göstəriş verir ki, sındırır. Yoxsa, bu qardaş, bu hərbi prokurorun əməkdaşı gözəl bir mənə sual verir. Deyirsən, görürsünüz kimi, doğrudan hesab edirsən ki, 2000 əskərin başında boyun asırır, İləm Əliyev bunu bilmir, xəbər olmur, bunun MT-nə hara baxırdı. Və yeri gəlmişkən, MT-nin rolu ilə də bağlı istərdim, Nasir bəy, siz deyəsiniz, o zaman bu hadisələrdən MT-nin xəbər olub olmayıbdır, onların rolu iştəkin olub. O zaman kim idi MT-nin naziri, həm o hadisələrə baxdı? O zaman Mədət idi. Mədət Quliyev. Amma ki, bizdə olan informasiyalara görə, Mədət Quliyev bir çox hərbçiləri artıq ölüm ayağından çıxarmağa nail oldu. Bilmirəm, bu nə qədər dəqiqdir, ancaq faktiki olaraq bunu deyirlər. İndi hamısı ki, biz deyirlər, bu insan üçün deyirlər ki, bu insan komada olan uşaqları öz gətirirdi, müalicə elətdirirdi və MTN-də olanda artıq onlara işgəncə verməyə imkan vermirdi. Yəni, onun sayəsində bir nə qədər hərbçimiz ölüm ayağından qutarıb. Yəni, bax, o, belə deyək, hətta bir məlumat da deyib ki, mənə oğlum elə MTN-də olanda yanına başqa bir adam salındı. Hansı ki, biraz savadlı insan idi və onun vasitəsində prezidentə və xanımına məktublar ünlənməyə başladı oğlum.
Yani ben onun hakkında menfi bir fikirde olmamışam. Yani heç vaxta o düzdü. O beyanatı verende, ilişki beyanatında o da iştirak edirdi, verir beyanatı. Ama sonradan görüştüğüm insanlar onun hakkında menfi fikir hala ki bana söylemiyorlar. Eşitmemişim. Dünenleri deysen Valide Hanım dedi ki, o da dedi ki, Mədəd Quliyev kiminsə uşağını oradan xilas edib, ölümdən xilas edib aparıb, müdaxilə edib bu şeylərə. Hər halda milli təhlükəsizlik orqanları orada baş verən hadisələri prezidentə olduğu kimi çatdırmalıydılar. Əgər doğrudan da bu qardaşın dediyi kimi İlham Əliyevi belə şantaj eləyiblər ki, güya hərbi səsənin nə bilim çerişuvu istəyir, devrilmək istəyir, ne edir, o da belə bir tapşıq veribsə, ona bu baş verənlər hamısı çox təbiidir. Mən indi şəxsən başa düşdüm ki, nəyə görə bu boyda belə masraflı bir cinayətə bu günə də İlham Əliyev reaksiya verməyib, tədbir görmür. Mənə artıq her şey aydın oldu, ama yine deyirəm, ben inanmıram ki İlham Əliyev belə bir göstəriş verir ki, atıb gedin zorluyun, nə bilim, xədim eləyin, top verin, neyin. Məsəd xanım deyirsən, sözünüz var, hal qaldırmışdınız. Evet, Qurban bəy, elə Nasir bəy düz deyir. Mədəd Quliyev bizim evlatların hamısını oradan xilas eləmişdi. Ölənləri, ağır yaralanları hətta bir-bir çıxardırdı və axırda öz hərbiçilərini ora yeridir. Və orada olan hamısını oradan çıxartmışdı. Bu bir. İkincisi isə orada bir yerdə axı hərbiçilər döyüydü. Mənim oğlum Murovdan idi. Nəsir bəyin oğlu mən bildiyimə görə hərbini qutarıb evində otururdu. Hərəsi bir tərəfdə idi. Bunların hamısını toplayıb bir yerə gətirib deyirlər ki, siz satqınlıq eləyirsiniz. Axı təmiz ayrı-ayrı yerlərdir. Bilirsiniz, biz də bayaqki vəkil məsələsinə o vəkillərin kimə deyirdik, nə deyirdik, bütün vəkillər imtina edirdi. Mən üz vurduğum, bəlkə onlar da vəkilin içində bircə bu Qarabağ razılaşmışdı bu işi aparmağa. Çünki elə bil ki, biz tənbələm tək qalmışdıq bu yerdə. İndi yenə, amma oradakı hərbiçilərin indi bilmirəm nə məsələ idi, kim idi, kimsə bəlkə özləri ona qarşı qalxmaq istəyirdi. Amma onu yox, mən bircə onu başa düşürəm ki, əsl vətənpərvər oğulları, doğrudan da kim ki qramata alıbdır, kim ki İlham Əliyevin prezidentin əlindən hədiyə alıbdır, onların hamısı bir-bir qeydə alıb, hamısı bir-bir yığılmışdı işgəncə laboratoriyasına. Bax, bunu demək istəyirəm. Bu ayrı-ayrı siz deyən kimi yerlərdə xidmət edənlərin, başa düşmədim, bir qrup şəklində güyə casusluq eləməsi, vətənə xəyanət eləməsi necə sübut oluna bilər? Biri Murovda, biri Tərtərdə, biri orada, bu necə ola bilər bu şeylər? Qurban bəy, heç bir sübut yoxdur. Sübut yox, dəlil yox. Mən oğlumdan da görüşəndə soruşdum ki, deyirlər Şahin gözlər, kameralar, dedi, düz deyir, var. Dedim, Şahin göz nədir? Dedim, amma gecə saat, gecə yarı, meşədəki otluğun içindəki çolunun dırnağını göstərilir. Dedim, onda niyə sübut eləyə bilmirlər ki, sən nətər gedib ermənilərdən işləyirsən? Deyir, olmayan şeyi nətər sübut eləsinlər? Post işgəncə altında kağızlara, sənətlərə imza attırıb, sonra da işlərini görüblər ki, budur prezident, satqınları tutmuşum.